belli ki, belli bəzbəni daşı edirik. Bu bəzbənin bayram gücünüzü bugün hamı ürəkdən təbrik edirəm. Hamıza mükəm can sağlar duyuram. Yeni-yeni uğurlar arzuluram. Həm bu peşənizdə, işinizdə, həm də ki, həyatınızda, şəxsi həyatınızda yeni-yeni uğurlar arzuluram. Bayramınız mübarəkdir. Yeni Məlumlar Otağı nəsbətinə də təbrik edirəm. Mən də həmişə qəlbimizdədir, diqqətimizdədir. Əlimizdən gələn nə varsa, heç vaxt mənimlərdən əsirgəməmişik və əsirgəməliklə. Çox sağ olun, uğurlar arzuluyorum. Mən də bütün mənimləri təbrik edəməkdən yanaşırım. Mənimlərin hamısının adından sizə təbrik edirəm. Hamıza can sağlığı, işlərimizə uğurlar. Geleceği kuran, gerçeği yetiştiren siz müəllimlərsiniz. Ona görə də sizin əməyinizi heç bir sözlə, heç bir mükafatla əvəz eləmək olmaz. Hər birinizi bir daha təbrik edirəm. Səbr arzulayıram. Ən əsası bu problemli günlərimizdən problemsiz yaşamada arzulayıram. Can sağlığı, can sağlığı. Biz de istedik ki bu əziz günlə sizin keşfinizə çox sevindik. Xatirə Məmmədova. Yeni yeni uğurlar arzuluyoruq. Ana xanım Leman bir şey demedi, hemşe gençliğini nazar alın. Sonra geldik. Teşekkür namelerimiz de var. Bizimkilerimize razı gelip şube müdürleri de çok eziyet çekildiler. Ona göre onlara da öz dikkatimizi gösteren teşekkür namelerimiz var. Hadi Eva. Səmirə xanım, hadi. Sevinç Tarayeva. Təbrik edirəm. Təbrik edirəm. Çox sağ olun. Tamam, sağ olun. Buyurun, buyurun. Təbrik edirəm. Bütün müəllimlərinizi. Mən əslində bu mənim oğlumdan çox güt onların oğlumdur. Onlara çox təşəkkür edirəm. Həm ədəb ərkanlarımla, həm iş fəaliyyətlərində doğrudan əvəzsiz qızlardır. Buna görə çok sağ olun. Çok sağ olun. Yeni uğurlar arzuluyorum. Ve Nesim Yıhan. Çok sağ olun. Biraz daha məsuliyyət hissini artırmasın. Bəli, bəli.
hanım, Mavin direktör Mavin'i təyin olunana sonra elə bir xüsus təqdimatımız olmamışdı. Yəni bir şərait olmamışdı. İndi bir gün bilirsiniz, Sevinç hanıma bu vəzifədə hamımız kollektiv adına təbrik edirik. Təbrik edirik. Uğura razı oluruq. Arz edir ki, Sevinç hanım bu vəzifədə kollektivimizə daha çox faydalı, uğurlu qələm göstərsin. Və elə ilk gündən də fəaliyyəti göz qabağındadır. Gələndən cani dildən çalışır və çox faydaları görür. Mən sizə deyim ki, mənimlər otağından belə əsləri gəlməlidə Sevinç hanımın əziyyəti hamıdan çox yox. Eləcə də o bir işlər var ki, Sevinç hanım da olsun. Əvvəlcə də minnət təşəkkürümüzü bildiririk. Yeni-yeni uğurlar arzuluruq. Sağ olun. Müəllim bağbandır, elə bağban ki, hər gül gönçəsində bir ömür yaşar. Müəllim loğmandır, elə loğman ki, səsində, sözündə min bir dərman var. Böyük ümumi lider Heydər Əliyev demişdir. Müəllim yeganə şəxsiyyətdir ki, cəmiyyət özünün gələcəyini, uşaqların tərbiyəsini yalnız ona etibar edir. Doğrudan da cəmiyyətin qurucusunu, onu idarə edənləri, fəhləni, mühəndisi, alimi, baytarı yetişdirən müəllimdir. Hətta müəllimin özünü də belə yetişdirən müəllimdir. Ona görə də müəllimlik ən şərəfli, məsuliyyətli, çətin və müqəddəs peşədir. 5 oktyabr 1966-cı ildə UNESCO və Beynəlxalq Əmək Təşkilatının birgə təşkilatçılığı ilə çağırılan tapdanışa Müəllimlərin peşə fəaliyyətinin şərtlərini təyin edən Müəllimlərin Status haqqında adlı ilk beynəlxalq sənəd imzalanmışdır. 1994-cü ildən isə həmin tarix UNESCO tərəfindən Ümumdünya Müəllimlər Günü kimi təsis edilmişdir. Bu tarix həmçinin Birləşmiş Millətlər Təşkilatının da Beynəlxalq və Ümumdünya Günlər sisteminə daxildir. Müəllim şagirdlərin yaxın dostu, sirdaşı, qayğıkeşi, düşünəni, onları bu günü və gələcək üçün narahat edən, addımlarını düzgün atmaları naminə yol göstərən bələdçisidir. Müəllim təkcə özünü deyil, həm də hər bir şagirdin taleyi ilə yaşayır, sevincini, kədərini, problemləri ilə ciddiyyət. Müəllim yalnız sinifdə olduğu 90 dəqiqə kifayətlənmir. Bütün ömrünü şagirdləri ilə paylaşır. Müəllim gözünün nurunu, qəlbinin ufunu, gözünün ışığını şagirdlərə bəxşir. Bugün müəllim, bugünün müəllim. Geniş dünya görüşə, milli mənəvi dəyərlərə, yüksək mədəniyyətə, inteligentə, mənəviyyata malik, xalqa, vətənə sahibli, layiqli tələbələr yetişdirir. Əziz və zəhmətkeş həmkarlar, sizi bu müəllim günü münasibəti ilə təbrik edir. Hamıya sül, əminəmanlıq, xoş günlər arzulayıram. Müəllim, gecələr zərif bir an çalır. Köksümdə közələn alovsan, otsan, yuqarı əyilməz bir uca dağsan, söyüksən, çınarsan, şamsan, qovaqsan, demə bənzətmisən barsız ağaca. Bir sərin kölgəsən, yola yamaca, sənin varlığınla fəxr edir hər an, kölgənə sığışır bəşəri insan. Xoşbəxt bəş eləmiş səni yaradan, adını uca tut dövlətdən vardan, sönməz ocağısan sən bu dövlətin, qalxdığın zirvəyə yetişmək çətin, diz çöküb baş əyib sənin adına, əbədi dərs olsun hər övladına. Sən ey ulu insan, əbədi insan, tükənməz bir ömür yaşayacaqsan, dünya sənin üçün beş günlük deyil. Adınla qürələn, nə sın, nə əyil. Bu ölməz sənətin əbədi qalsın. Adın qananların məbədi olsun. Dünyada hər şeyə dəyər vermək mümkündür. Lakin müəllimin əməyinə əsla dəyər verilə bilməz. Müəllim bir şama bənzər. Özünü əldərək başqalarına işıq verir. Müəllim hər şeydən əvvəl bir tanrı sənətidir. Platon. Mənə bir hərf öyrədənin köləsi olaram. Həzrətdir.